90-cı illərdə 50 min manat, yəni o zaman köhnə manatla, xalqın dilində desək 5 şirvan verilmiş pulu, bunu hərbiçinin ölümü ilə bağlı şəhidlərin qan pulu adı altında deyək ki, sığorta haqqı kimi qiymətləndirilir. Çox təəssüf edirəm ki, bu insanlarda heç olmasa Əmək Sosial Müdafiə Nazirliyi utanmalıdır ki, elə bir sənət yayıblar. Bilmirəm, hansısa bölgənin bir Zaqatalay deyə Balakənin bir xanımın şəhid anasının müraciəti əsasında güy ona verilmiş kimi göstərirdilər və 50 min manat, köhnə AZN manat, bu təqribən 13 dollara yaxın vəsait edir. Bugünkü kursdan 20 manatdır. Yəni, bu dərəcədənmi dövlət kasıbdır ki, 11 min manatı verməmək üçün belə bir bəhanə uydurulur ki, 90-cı illərdə 50 min manat sığorta haqqı verilir. Yəni, bu belə deyə, yaraşar mı belə dövlətin şəhidlərə münasibətinə, dövlətin insanların şəhid ailələrinə münasibətinə? Çox təəssüf edirəm ki, bunun müzakirə olunması belə bizim üçün utanc vericidir. Bu rəqəm həqiqətən də mən hesab edirəm ki, 11 min manat əslində çox aşağı rəqəmdir. Mən müxtəlif ölkələrdən araşdırma aparmışam. Amerika Birləşmiş Ştatlarında bu rəqəm 250 min avrodur, dollardır. Çox üzr istəyirəm. Digər ölkələrdə, İtaliyada 120 min. Hətta belə ən zəif son zamanlar müharibə aparan Ukraynada, hansın ki, iqtisadi vəziyyətləri zəifdir, 50 min dollardan yuxarıdır. Hətta belə qeyd edək ki, belə əlavə onu edim ki, bu ölkələr ona görə vermirlər ki, onlar varlıdırlar və yaxud kasıbdırlar və yaxud müharibə aparırlar. Bu, hərbiçinin həm də, dediyim kimi, gözünün arxada qalmaması.